İnfo Xəbər kanalımıza hoş gəlmisiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Brüsseldə Azərbaycan Prezidenti Avropa İttifaqı Şurasının Prezidenti və Ermənistan Baş Naziri arasında keçirilən görüşdə Zəngəzur dəhlizinin açılması, o cümlədən həm dəmir yolu, həm də avtomobil yolunun çəkilməsi məsələlərlə bağlı razılıq əldə olunub. Bu barədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğanla telefon danışığında deyib. Azərbaycan və Türkiyə Prezidentləri bölgədə sülhün tezliklə əldə edilməsinin önəmini vurğulayıblar. Ermənistan mətbuatı Brüssel görüşü ilə bağlı maraqlı bir iddia ilə çıxış edib. Həmin iddiaya görə Azərbaycan Prezidenti İlham Əliyev Ermənistanın baş naziri Nikol Paşinyandan 1-ci Qarabağ savaşı, ən əsası isə Xocalı qətliamında iştirak etmiş yüksək çinli erməni hərbiçilərinin cinayət məsuliyyətinə cəlb edilməsinə, habelə onların Azərbaycana təhvil verilməsini tələb edib. Hətta Azərbaycan Prezidenti Şarl Mişelə bu tələbdən imtina etməyəcəyini bildirib. Raparaq qəzetinin yazdığına görə İlham Əliyevin Nikol Paşinyandan tələb etdiyi şəxslər generallar Manvel Qriqoryan, Aşot Minasyan, Yuri Xaçaturov, Seyran Ohanyan və Qnil Manukyandır. Bundan başqa daha bir neçə polkovnik və polkovnik leytenantın da Azərbaycana təhvil verilməsini istəyib. Qeyd edək ki, adları sadalanan erməni generallarından yalnız Qnil Manukyan 44 günlük müharibədən az sonra ölüb. Google Maps Azərbaycan xəritəsində dəyişikliklər edib. Belə ki, proqram Vətən müharibəsində işğala son qoyulduqdan sonra Azərbaycan əraziləri ilə bağlı adları yeniləyib, Rusiya sülhməramlarının müvəqqəti nəzarətində olan ərazilərimizdə erməni dilində yazılan adlar dəyişdirilib. Artıq inzibati bina, xidmət, təhsil müəssisələri, küçə adları Azərbaycan dilində yazılır. Ermənilərin narazılığına səbəb olan bu dəyişiklik sosial şəbəkələrdə də müzakirə olunub. Üstəlik onları daha çox narahat edən məqam isə qondarma paytaxtlarının adının Stepanakert deyil Xankəndi yazılması olub. Xəritəyə baxdıqda inzibati binaların Tarix Coğrafiya Müzeyi, Xankəndi Stadionu, Poçt, Dövlət Universiteti və s. kimi yazıldığını görmək olar. Xatırladaq ki, Vətən müharibəsindən öncə bu adlar ya İngiliz, ya Rus, ya da təkcə erməni dilində yazılırdı. Azərbaycan dilində heç bir ad yox idi. Prezident İlham Əliyev Cavid Qurbanovun Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir. Cavid Qəmbəroğlu Qurbanov Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilsin. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Digər sərəncamla Cavid Qurbanov Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilib. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allah Şükür Paşazadə 15 ildir qaz pulu ödəmirmiş. Bunu tanınmış jurnalist Əvəz Zeynalı Xural TV-nin siyasət meydanı verilişində deyib. O bildirib ki, Azərqaz əməkdaşları Şeyxin Nərmanovdakı villasında reyd keçirib və qeyri-qanuni qaz xətləri aşkarlayıblar. Verilən məlumatlara görə Azərqaz əməkdaşları Şeyxin evinə girə biliblər və orada qeyri-qanuni qaz xətləri aşkara çıxıb. Təbii ki, onlar ləğv olunub. Bilmirəm, buna görə cərimə yazılıb ya yox, amma aldığı məlumata görə bu qeyri-qanuni xətlər 15 ildir var və Şeyx bu illər ərzində qaz pulu ödəmirmiş. Mən maraqlandım və öyrəndim ki, villasında aylıq qaz sərfiyyatı 3-5 min manat aralığında olub. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirib ki, onda belə bir məlumat yoxdur. Bizim üçün hər bir kəs abonentdir. Heç kimin statusu və ya qohumluq əlaqələri abonentlərə göstərdiyimiz xidmətə təsir edə bilməz. Məsələ ilə bağlı Qafqaz İnfo ilə əlaqə saxlayan Şeyxin qardaşı deputat Cavanşir Paşazadə bildirib ki, onların həyətlərində heç bir evdə reyd keçirilməyib. Orada Şeyxin iqamətgahı ilə yanaşı ailə üzvlərimizə məxsus bir neçə ev var. Hər birinin də ayrıca sayğacları var. İndiyə qədər bütün məhəllədə olduğu kimi
Bizim də evlərin sayğacları ayda bir dəfə oxunur və nə sərfiyyat olunubsa pulu ödənilir. İnanmıram ki, Azərbaycanda ayda 5000 manat dəyərində qaz işlədən ev olsun. Xəbər verildiyi kimi Azərbaycan tərəfi İrəvandan Xankəndiyə gedən və Laçın dəhlizi kimi adlandırılan yolun alternativini inşa etməyə başlayıb. Yeni yol Ermənistan sərhədindən başlayıb, heç bir yaşayış məntəqəsindən keçmədən Xankəndiyə birləşəcək. Qeyd edək ki, Ermənistan tərəfi tikinti işlərini diqqətlə izləməklə yanaşı. Baş verənlərdən narahatlığını da gizlətmir, çünki alternativ yol onların ümidlərini doğrultmayacaq və daha əvvəlki kimi istədikləri formada istifadə olunmayacaq. Artıq erməni mediası bununla bağlı çeşidli məlumatlar yaymağa başlayıblar. Raparaq qəzeti yazır ki, Azərbaycan tərəfi Laçın dəhlizinin başlanğıcından, yəni Ermənistan sərhədində yeni sərhəd zastavası və gömrük keçid məntəqəsi inşa edir. Qəzetin iddiasına görə proses 2 ay bundan əvvəl başlayıb. Həmin xəbərə görə sərhəd zastavası artıq hazır olmaq üzrədir. Gömrük keçid məntəqəsinin inşası isə sürətlə aparılır. Ermənistan müxalifətinin liderlərindən biri olan Daşnaksütun partiyasının sədri Şxan Saqatelyan erməni mediasına verdiyi açıqlamasında Raparakın yazdıqlarını təsdiq edib. O bildirib ki, yaxın günlərdə həmin zastava gömrük keçid məntəqəsinin fotolarını da paylaşacaqlar. Qeyd edək ki, rəsmi Bakı bununla bağlı hər hansı açıqlama vermir. Yalnız Laçın dəhlizinin inşası ilə bir neçə ümumi xəbər verməklə kifayətlənir. Həmin ərazidə hər hansı sərhəd zastavası və gömrük məntəqəsinin inşası barədə isə ümumiyyətlə rəsmi bilgi yoxdur. Şübhəsiz ki, Azərbaycan tərəfindən Laçın dəhlizinin başında, yəni Ermənistanla sərhəddə birləşən yerində belə bir addım atması təqdir olunandı. Çünki bu, həmin dəhlizin nəzarətdə saxlanılması deməkdir. Yəni, orada ermənilər daha əvvəlki kimi sərbəst hərəkət edə bilməyəcəklər. Bundan başqa, bölgədə rusul məramlarını və müşahidə və mühafizə sahəsi bir qədər kiçiləcək. Onlar yalnız yolun təhlükəsizliyini təmin edəcəklər. Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası üzrə komissiyanın növbəti görüşləri Moskva və Brüsseldə keçiriləcək. Bu barədə mayın 24-də Ermənistan-Azərbaycan dövlətlər arası sərhədində Azərbaycan baş nazirinin müavini Şahin Mustafayevlə Ermənistan baş nazirinin müavini Mingir Qirqoryanın Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiyası üzrə komissiyanın ilk görüşündə razılıq əldə olunub. Dəliz məsələsinin bir mənalı olaraq həll olacağını deyə bilmərəm. Bu sözləri Yeni Sabahın açıqlamasında siyasi şərhçi Natiq Miri deyib. O, Brüssel danışıqlarından sonra Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın verdiyi açıqlamanı şərh edib. Xatırladaq ki, Qriqoryan deyib, Ermənistan ərazisində dəhliz məntəqi ilə hər hansı bir yol ola bilməz. Öz növbəsində Natiq Miri vurğulayıb. Bu, təkcə Armin Qriqoryanın açıqlaması ilə bağlı olan məsələ deyil. Avropa İttifaqı Şurası Prezidenti Şarl Mişelin açıqlamasını kommunikasiyaların blokadadan çıxarılması prosesində həm tranzit, həm də beynəlxalqlaşma prinsiplərinə uyğun olaraq müxtəlif strukturların yaradılması ilə bağlı razılaşmalardan danışılır. Bu deməkdir ki, bəzi ərazilərdə nəqliyyat vasitələri yüklər yoxlanılmadan keçəcək, bəzilərində isə əlbəttə gömrük və sərhəd xidməti daşınan yükləri və avtomobilləri yoxlayacaq. Bunun hansı dəhlizdə və ya yolda olacağı isə bəlli deyil. Siyasi şərhçinin sözlərinə görə, sərhədlərin müəyyənləşməsi prosesində Azərbaycanın Ermənistan ərazisində qalan anklavların qaytarılması da prosesdə yer alıb. Yəni, Qazaxın 7 kəndinə yanaşı, Naxçıvanın Kərki kəndinin də Azərbaycana qaytarılması məsələsi gündəmdədir. Sərhədin müəyyənləşməsi prosesi başqa cür tam şəkildə ola bilməz. Bu ərazilər faktiki olaraq Ermənistan tərəfindən işğal olunub. Əgər Zəngəzur yolu dəhliz statusunda olmayacaqsa, Laçın dəhlizi ləğv edib, Azərbaycan sərhədini sərhədçilərimizin nəzarətinə vermək lazımdır. Bu məsələni uzatmağa ehtiyac da yoxdur, deyə Natiq Miri əlavə edib. Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini təmin etməlidir.
Bunun mümkün olması üçün mütləq mənada Qarabağda yaşayan ermənilərin Azərbaycan cəmiyyəti inteqrasiya prosesi başa çatmalı və paralel olaraq bu prosesi əngəl törədən erməni terror ünsürləri Azərbaycan ərazisindən çıxarılmalıdır. Ən əsas məsələlər bunlardır. Sərhədlərin müəyyənləşdirilməsi isə sırf texniki prosesdir. İranla razılaşdırılmış dəhlizdən danışan siyasi şərhçi bildirib. Kommunikasiyaların və yaxud dəhlizin açılıb-açılmaması ikinci dərəcəli məsələdir və onu həyati məsələyə çevirməyə ehtiyac yoxdur. Çünki Azərbaycan Naxçıvan Muxtar Respublikasına birləşdirəcək İran dəhlizi var. Bu yoldan rahatlıqla istifadə edə bilərik, həm dəmir yolu, həm də avtomobil yolunun çəkilməsi ilə bağlı icraat razılaşdırılıb. Bu dəhlizdən Türkiyədə rahatlıqla istifadə edə biləcək, gələcəkdə o, Türk dünyasını Avropa ilə birləşdirəcək dəhliz statusu ala bilər.